Allahın o əzəmətli aylarından Rəcəb ayı ki daxil olur. Əvvəla mən bu münasibətlə hamını təbrik edirəm. Çalışaq bu ayın qədrini bilək. Günləri məhduddur, saatları məhduddur. Bir ayın içində bu xüsusi rəhmət məhdud bir zamanda bizə təqdim olunur. Biz bunun qədrini bilək. Ki Rəcəb behiştə bir çaydır ki, hədisdə var, süddən ağ və baldan da şirindir. İmam buyurur, Rəcəb ayında bir gün oruç tutan şəxs mütləq o çayın suyundan dadacaq. Bu Rəcəb ayına Allah qərar verib, bizi təmizləsin, bizi paklasın, pisliklərimizi yaxşılıqla dəyişsin. İmam Sadiq əleyhissalam buyurur, Rəcəb ayı ümmətim üçün istiğfar ayıdır, tövbə eləmək ayı, Allahdan bağışlanmaq, diləmək ayı. Bu ay dayanasan Allahın qabağında, acizanə şəkildə. Deyəsən, Allah bilməmişəm, səhv eləmişəm, istiğfar edirəm, tövbə edirəm. Əstəğfirullahə və əsəluhu təvbə. Bu ayın zikirlərindəndir ki, bu zikri çalışaqın çox deyəyim bu ayda. Əstəğfirullahə və əsəluhu təvbə. Allah səndən bağışlanmaq istəyirəm. Rəcəb ayı daxil oldu. Peyğəmbər buyurur, Allah bir mələk qərar verib, nida eləyər hər gecə sübhə qədər, 30 gün hamısında gecədən sübhə qədər bir mələk qərar verib ki, bu mələk nida eləyir. Nidası da budur, Tuba lizzakirin, xoş olsun zikr eləyənlərin halına, xoş olsun tövbə eləyənlərin halına. Bu gecənin bir hissəsində bir neçə dəqiqəlik də olsa biraz tez durasan, bir neçə dəqiqəlik də olsa Allahın zikrinə məşğul olasan, özvü o mələyin nida eləyəcəyə mələk, özvü o nida eləyəndə özvü onlara aid eləyəsən, o cərgəyə, o dəstəyə qoşasan, o zikr eləyənlərin, o tövbə eləyənlərin dəstəsinə. Ondan sonra Allah buyurur, buyurur, hər kəs mənlə olmaq istəyir, mən onunla bir yerdəyəm. Yetər ki, sən Allahla olmaq istə. Onu istəsən, o iradəni eləyə bilsən, o sabit qədəmliyi eləyə bilsən, Allahla olmaq çox asandır. Bunu istəsən, görərsən, Allah sənləndir. Bunun iradəsini eləmək buyurur və muti o, mən ətaəni, hər kəs mənə itaət eləyir, hər nə istəsə ona verərəm. İstəsin məndən hər nə istəyir. Hər kəs məndən bağışlanmaq istəyir, bağışlayaram onu. Allah buyurur, ay mənim ayımdır, bəndə mənim bəndə. Özüm bilərəm, mə qədər bağışlayaram. Biri gəldi İmam Sadiq ağanın yanına. İmam soruşdu, bu ayda oruz tutmusan? Dedi, xeyr. Deyir, İmam dedi, o qədər savab əlindən çıxıb ki, onun miqdarını Allahdan başqa heç kəs təyin edə bilməz. Heç kəs bilmir. İmam Musa Kazım buyurur, hər kəs bu ayın bir gününü oruz tuta. Bir gün. Bu ən azıdır ki, İmam buyurur. Cəhənnəm odu ondan bir il məsafədə uzaq olar. Bir ay ki, bir gün oruz tutmağı insanı cəhənnəm odundan bir il məsafə ilə uzaqlaşdırır. Gör, bu ayda çox oruz tutsan, nə qədər feyiz əldə eləyərsən. Əməllərindən də dedim ki, zikirdir, tövbə eləməkdir. Bu gecənin öz quslu var, quslunu almaq müstəhəbdir. İnsanın günahlarının bağışlanmasına səbəb olar. İxlas surəsini bu ayda çox oxuyasan, balaca da bir surədir, elə yol gedəndə, işləyəndə, tək oldun, çalışasan elə İxlas surəsini tez-tez zikr eləyəsən. Hər gün 70 dəfə istiğfar eləmək bu ayın əməllərindəndir. Hər gün 100 dəfə La ilahə illəllah zikrini demək bu ayın əməllərindəndir. Ümumi ay ərzində 1000 dənə La ilahə illəllah demək də var gəlib ki, bu o da bu ayın əməllərindəndir. İmam Hüseyn əleyhissalamın ziyarətnaməsini oxumaq bu ayın əməllərindəndir ki, əhl-i beytlə rabitə, bir əhl-i beytə təvəssül. Xüsusi fürsətlər ki, bu ayda yaranıb, o fürsətlərin içində də Allahın dostlarının qapısına getmək. Biz tək
Allaha tərəf getməyimiz bu qədər günahla, günahlar bizi tutub saxlayıb, çətindir. Gidək Allah dostlarının qapısına, onlara təvəssül eləyək. Ona görə tövsiyə edə bilər İmam Hüseyin Əleyhisselamın ziyarətin bu ayda oxumaq. Bu ayın tövsiyə olunmuş əməllərindəndir. Allah bizi bu ayın bərəkətindən, feyzindən bir nəsib eləməsin və bizə tovfiq versin bu ayın xüsusi o feyzindən ki, Allah süfrə açacaq o feyzdən bizlər də bəhrələnə bilək inşallah.